Şəhər ətrafı nəqliyyatla bağlı, ictimai nəqliyyatla bağlı, avtobuslarla bağlı, eyni zamanda kənd rayonlarındakı avtobuslarla bağlı çoxlu sayda şikayətlər var, müraciətlər var, sosial şəbəkələrdə məsələlər qaldırılır, diqqətə çatdırmağa çalışırlar. Televiziyalarda, yəni klassik televiziyalarda da, onlayn TV-lərdə də bu məsələ qaldırılır, göstərilir. Yəni hətta klassik deyək ki, dövlət televiziyalarında məsələyə diqqət yönəldirir ki, mütləq Bakının kəndlərinə gedən avtobuslar nə gündədir, pəncərələri açılmır, bağlanmır, sınıqdır, pas-pasıqdır hər yerdə, içəridə əl tutacaq yerlər yoxdur. Mən özüm də bu yəni ictimai nəqliyyatdan istifadə edən adam kimi bunları görürəm. Ta ki, mən Qaraçuxur səmtində yaşayıram, orada bir neçə avtobus normal şəkildə işləyir, var, müasir tərəflərə cavab verir. Amma yanımızdan keçən istiqamətlə göstərən, məsəl üçün 103 nömrəli sayılı bir avtobus var ki, bir hissəsini dəyişdirə, bir hissəsi pis vəziyyətlərdə və başqa 105 olsun, başqalar olsun, indi mən onları deyim, 76 olsun, Bakıxanov qəsəbəsində işləyən, yəni bizim istiqamətdə olanları mən deyirəm, 81 mən birbaşa istifadə edədiyim ictimai nəqliyyatdır, yaxşıdır, yaxşı işləyirlər, onların vəziyyəti yaxşıdır, onu da deməli. Amma digər yerdə qalanlar elə bir ki, bir ögey münasibət var ki, Bakının kəndlərinə gedənlər elə köhnə vəziyyətdə, sınıq sökük avtobuslarda gedə bilərlər. Dövlətimizin imkanı var artıq, Bakının içərisində bərabər şəkildə getməlidir. Qeyri deyək ki, yanlış münasibət olmamalıdır şəhər əhalisi ilə. Bundan bir görüntü yaranır burada, xaricdən gələnlər görsünlər ki, avtobuslar bu şəkildədir. Baxırsan ki, ekoloji qaydalara uyğun olan avtobuslar da var ki, yaşıl rəngdə və yaxud ona yaxın olan rənglərdəki bunlar ancaq ekoloji təmiz avtobuslardır. Bunlar şəhərin içərisindədir. Şəhərə gözəl bir, həm də rahatçılıqdır istifadə edilənlər. Eyni zamanda şəhərin bir mənzərəsini də dəyişir. Gözə oxşuyur bunlar. Bəs şəhərdən kənara çıxanda və kəndlərdə, kənd rayonlarında buna fikir vermək lazım deyil. 20 il, 30 ilin avtobuslarını göndərirlər ki, gel Bakının kəndlərində işləyə bilərsən. Ta ki, Köroğlu metro stansiyasından Bakı kəndlərinə gedənlər və kənd rayonlarında 30 il, 40 il bundan qabaq işləyən avtobusları göndərirlər ki, çox vaxt xarab olur, yolda yarımçıq qalır. Mən isə ki, bu məsələyə xüsusi diqqət yetirilməlidir və bu ögeylik aradan qaldırılmalıdır.